Herkese yepyeni bir videodan salam dostlar. Kanalıma abone olmayı, like atmayı unutmayın dostlar. Bugün sizlerle bir yerde Minecraft'ta 2026 bölüm 3 100 gün həyat 2027-dən həyatda qalma. Görən bu bölümdə nələr eləyəcək dostlar. İlk olaraq sizə evimin alt qatını göstərim. Buranı düzəldəcəm, özüm üçün ərazilər qoyacağam. Bəzi, bəlkə böyük yerində bu aşağıya elədim. Ondan sonra bu evə daha bir qat daha çıxma fikrim var. Ondan sonra bax görək bizim bu camlarımız pişdi, hə. Camlar pişdisə gedək bir də öz cam işlərimizi qurtaraq dostlar. Oo, çox gözəl, çox gözəl evlər düzəldirəm. Görürsünüz dostlar. Daşları da qırdım, ayrısını düzəltdim. Daha maraqlı olacaq belə, daha da gözəl görünür. Yan, səhv yerə getdik. Bir də eləyim tez. Bir dəqiqə, bunu eləməzdən əvvəl ilk olaraq bu bölümdə bu meydan otağını biraz dəyişdirib, biraz buranı nə idi, quyu eləmə ya da və yaxud da yaxında tarla eləmə fikrim var. Quyu eləmək üçün 3-ün 3-ə qıracağam, buranı qıracağam. Ona görə ilk olaraq hoppa, buraları biraz düzəldək. Bax, bu ikili gəlir. Bunlar pozur, bunlar düzəldək. Aha. Bunlar düzəldəndən sonra, yəni köy hər bölüm yavaş-yavaş irəliləyəcəm dostlar. Bu köy 2026 qurtarınacaq. Daha da gözəlləşəcək. Hə, bəndə nə inirdim mən? Neyse o nə idi, qoyaram onları ayrı bölümdə. Bu bölümdə ilk olaraq yanımızdakı olan bu əraziyə nə idi, öz tarla məkəcəm. Tarla məkəndən sonra oradakı məhsulların böyüməsini gözləyəcəm. Və yaxud da farm eləyə bilərik. Deyən görüm, qoyun farmı. Özüm üçün qoyunlar yığacam ətrafa görə. İndi hara kimi yığmağa fikirləşirik. İndi 16 dənə deyil, hamısını fırlat. Hamısını qoyaq. Özüm üçün qoyun farmı elədim dostlar. Qoyun farmı eləmə fikrim var bu bölümdə. Baxaq görək indi çoxun çubuq eləyəcəm. Alına bilməyəcək desin, çox alınmır. Alınlar sadəcə eləmə fikrim var. Aha, bu qurtardı. İndi keçək bu tərəfə. Bu tərəfdə də. Aha, qurtardı. 33, 36 dənə bəsimlik olur. 39 dənə. İndi bu 39 dənəsini elə seçməliyəm ki, gözəl bir yer olsun. Evimizin yanına eləyəcəm bu dostlar bunu. Yana biraz toyuq da olacaq. Biraz hissəsinə də nə idi, qoyunlar olacaq. Biraz hissəsinə də inəklər. Görək indi necə bölüşdürəcəm. Bax, bu ilki gəldi. 1, 2, 3. Ortadan ayırma vaxtı gəlir. Çünki ortadan ayırası olmasaq, yəni bu daha da çətinləşir. Neçə dənə elədim bunu? 4 dənə çiti bura qoydum. 4-ün 6-sını da bura qoyacağım. Hoppa. Gəldi bu belə. Hər çitin yaxınına bir dənəsində bir dəqiqə buradan tam dördüncüsü. 1, 2, 3, 4, 5. Düz bu hissə. Qırandan sonra tam simetri olaraq fikirləşirəm. İndi bu hissəni də eləyəndən sonra buradakı bəzi yerləri qıracağam. Biraz baxaq görək ətrafda nələr var. Biraz keçən o yeri düzəldəndə nə idi, tapdığım, yəni qazdığım torpaqları götürüm. Yəni buranı düzəldək. İndi başlayaq bu bölümdə ən çətin söhbət olan hanı mən samanlarım. Qorxmuşdum, elə bildim bir an samanlar itdi. Dedim hə, vüsüyə da bu bölüm özü ac qaldıq. Gətirək görən nə qədər gətirə bilirik. Qarşımızda hansı heyvanlar var? Gəl görün bura. Gəl, gəl, gəl. Gəl, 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 gəl. Gəl, gəl. Mən bir dənə burada nə edim? Çubuq eləyim. Vəsə. Bir dənə də qapı eləyim. Bir dənə də çubuq eləyim. Bir dənə də qapı eləyim. Özü konkret işimi tutarım da gəl, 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 gəl. Gəl, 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 gəl. Gəl bala, gəl bala, gəl bala, gəl bala. Biraz da bu nəyi simetri baxışdan gözəlləməyə çalışacağam. Mən nə qədər də usta biriyəm mən. Nəfsi. İndi bir dənə də gedək axtaraq. Bu bölümdə özüm üçün belə eləyəcəm, ferma yığacam. Yəni dostlar, gələn bölümlərdə yəni dəri farmı. Aha, orada da saman tapdım. Bunların başını bıraxaq. Bax ətrafı, görən ətrafı nələr var. Qoyunları tapaq. Oo. Qoyunların ikisini də götürürəm burada. Çünki bundan sonra nə idi? Bəzi rənglərdən istifadə edəcəm. Bu rənglərdə elə qoyunlardan nə idi? Biraz yun qırpmaq üçün bəzi. Burada biraz bazar eləyəcəm bu videonu. Nə idi? Gələn videolarda bundan 1-2 bölüm sonra. Bu köyün ortasında bazar eləyəcəm. Orada yaxında nə idi? Ticarət yerləri eləyəcəm. Onun üçün nə idi? Biraz yunu istifadə eləyəcəm. Biraz hər bölümdə də yəni burada elə bir dənə böyük şey çıxartdılar. Gəl. Gəl də gəl. Aha. Çəkilin, biraz qaldı desin. Əyə, qaçdınız, heç qaçdınız. İndi baxaq görək başqa nələr var. Başqa heyvanlar da yığma fikrim var. Məsələn, inəyi bəlkə götürüm. Elə dostlar, bir dəqiqə. Baxım görüm ətrafa. Başqa nələr var, başqa. Aha, toyuq. Toyuq, gəl bura. Gəl. Toyuğu ayrı yerə göz. Toyuq üçün. Deyəm bir dəqiqə, toyuq sənə görə səhv yerdən gedirəm. Gəl. İndi gəl. Bax, golem, sən burada nə gəzirsən? Nə qarasız? Aha, golemdən toyuğun döyüşü. Baxaq görək. Sağ ol, golem. Golemi də bu bölümdə sonradan canlanan yeni 3-cü golemi özü öldürürük. Yəni var olsun, golem farm eləmə fikrim var. Yəni dəmir farm eləmə fikrim var dostlar. Onda gələn videoda eləyəcəyik inşallah. Bu bölümdə bizim sərimizin ilk fermasını elədik. 3 dənə, 4 dənə qoyun, bir dənə də toyuq. Evimizi də gəlişdirdik. Bu qədər dostlar. Gələn videolarda görüşənədək. Sağ olun dostlar.